ağlamalı vəziyyətdir burada. Toz torpağın içindən adam nəfəs almaq olmur. Balakən rayonunun Yeni Şərif kəndinin sakinləri artıq uzun illərdir ki, yol sarıdan əziyyət çəkirlər. 3500 nəfər əhalinin yaşadığı bu kəndin əsas və məhəllə daxili yolları nəzərə alınmaqla ümumilikdə təqribən 25 kilometrə qədər yolundan cəmi 2,5 kilometrində asfalt örtüklü yol var. Buna da yol demək olarsa. Bu həyat yaxşılaşır, illərlə hər şey abadlaşır, amma bizim bu yolun vəziyyəti heç cürə yaxşı yola gəlmir. Yayda bütün həyat baca tozun içində. Yolla belə düz gəzmək də olmur ha, o vəziyyətdədir. 3-4 il əvvəl demişlər asfalt çəkiləcək, amma bütün kəndlərdə, qalan bələdiyyələrdə çəkilməsinə baxmayaraq, bu günə kimi bizim kəndə 1 metr olsun asfalt çəkilmədi. Hər gün bu yollardan istifadə etməli olan sakinlər avtomobillərinin ehtiyat hissələrinin də tez-tez sıradan çıxdığından şikayət edir. Şəxsi avtomobili olmayanların vəziyyəti isə daha çətindir. Çünki kənddən rayon mərkəzinə hərəkət edən marşrut avtobusu qrafiklə və əsas yoldan hərəkət etdiyinə görə xəstəsi, yaşlısı, yükü ağır olan məcbur taksi xidmətindən istifadə etməli olur. Bu da yolun bərbad olması səbəbindən sakinlərə baha başa gəlir. Maşını da indi 2-3 gündən bir ustaya aparmaq olur. Maşını sürməyə olmur. Adicə bir taksi çağıranda, skori çağıranda yoxdur, yol yoxdur. Deyirlər, haradasan? Deyirəm, Yeni Şərifdən. Dedi, orada biz gəlmirik. Çünki yol qənaətbəxş deyil, palçıqlıdır və yaxud tozludur. Bax, bu vəziyyətdə yaşayırıq. Kəndin ara yollarına yerli imkanlar hesabına vaxtaşırı qum, çınqıl tökülür. Mövcud asfalt örtüyü yamanmaqla ildə 2 dəfə mümkün qədər təmir edilir. Lakin görülən bu təmir və bərpa işlərinin ömrü bir dəfə yağış yağana dək sürür. Həmin yollar düzdür. Biz ildə 2 dəfədən az olmayaraq həmin yollarda qum, çınqıl lazım olan yerlərdə qum çınqıl tökülərək avtoqreyləri, hamarba işlər aparırıq. Lakin bu yolların ömrü çox uzun olmur. Ona görə yağan yağışlar həmin qum çəkdiyimiz, həmin tökülən qumları yuyulur. Həmin bir qısa müddət ərzində yollar həmin keçilməz vəziyyətdə qalır. Kəndə bəlkə də 30-40 kilometrə qədər yolumuz var. Həmin yolların təmiz asfalt, beton örtüyü ilə təmin edilməsi üçün bu dəqiqə ona bələdiyyənin heç vaxtı büdcəsi yəni kifayət eləmir. Sözü gedən yolun nə zaman əsaslı təmir olunacağı ilə bağlı sorğumuza cavab olaraq, Avtomobil Yolları Dövlət Agentliyindən isə bildirildi ki, məlumat üçün bildirim ki, kəndlərarası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində Balakən rayonu ərazisində son illər 20 qiyaslı yol infrastrukturu layihələrinin icrası həyata keçirilir və davam etdirilir də. O cümlədən qeyd olunan Yeni Şərif, Qaysa, Meşi, Şambul avtomobil yolunun yenidən qurulması dövlət proqramına daxil edilib. Bu proqram çərçivəsində maliyyə vəsaiti ayrılan kimi həmin yolun əsas şəkildə yenidən qurulması işləri həyata keçiriləcək. Qeyd edim ki, avtomobil yolunun layihə uzunluğu 35 kilometrdir və 7 yaşayış məntəqəsini əhatə edir. Beləliklə, verilən vədlər öz təsdiqini tapsa, yaxın gələcəkdə bu kəndlərin sakinlərinin yol həsrəti sona çatacaq. Pərvanə Mustafayeva, Vüsalə Cərçeva, Bəşir Rəhimov, Balakən.